Birinci sualda the passage is mainly about. Mətn nə haqqındadır? Mətnimizdə, dinləmə mətnimdə deməli, ilk öncə deyir ki, when we are young, we learn that tigers and sharks are dangerous animals. Biz zaman olanda öyrənirik ki, demək, pələnglər və köpək balıqları təhlükəli heyvanlardır. Çünki bunlar böyük və güclü oldu, ona görə biz elə düşünürük. Ancaq böyüdükcə biz öyrənirik ki, ən təhlükəli heyvanlar həm də ən balaca heyvanlardır. Və bunlardan sonra başlayır ağcaqanadlar haqqında danışmağa. Ağcaqanadlar hər il deməli 700-dən çox insan xəstə olur və 2 milyon insan da deyir bu xəstəliklərdən ölür. Dişi ağcaqanadlar qanla bəslənir və onlar yaşamaq və yumurtlamaq üçün bu qana ehtiyacları var və s. Deməli, o zaman cavablara baxaraq, the danger of large animals, böyük heyvanların təhlükəsi yox, böyük heyvanlar haqqında deyil bu mətnin. The deadly illnesses spread by animals, heyvanlar tərəfindən yayılan xəstəliklər haqqında balaca bir məlumat verib, bu deyil adın. The difference between male and female mosquitoes, erkək və dişi ağcaqanadlar haqqında arasındakı fərqlər. Bu fərq çox danışılmır, bir yerdə sadəcə deyir ki, dişi ağcaqanadlar qandan bəslənir. D variantda deyir, the dangerous smallest animals, deməli, təhlükəli ən balaca heyvanlar, bəli, ağcaqanadlar ən təhlükəli və ən balaca heyvanlar. Ona görə də düzgün cavabımız olacaq D variantı. The cure of the malaria, yəni malaria xəstəliyinin müalicəsi haqqında da burada bir məlumat yoxdur. Ona görə də düzgün cavabımız D variantıdır. Şimdi sualda deyir, which statements are true according to the passage? Mətnə görə aşağı demək hansılar, hansı cümlələr düzgündür. Diseases can be carried from one person to another very easily. Deməli, bu xəstəliklər bir insandan digərinə çox rahatlıqla keçə bilər. Bəli, burada bir cümləmiz var ki, deyir, yəni, mosquitoes can bite many people in their lives, so they can carry disease from one person to another very easily. Yəni, bir xəstəlik bir şəxsdən digərinə çox asanlıqla keçə bilir. Deməli, düzgün cavabdır bir. Not every mosquito drinks people's blood. Deməli, hər ağcaqanad insanların qanını içmir. Necə? Burada deyir ki, only female mosquitoes feed on blood. Deməli, yalnız dişi ağcaqanadlar qanla bəslənir. O zaman hamısı bəslənmir. Sadəcə dişi, deməli, bu da düzdür. Female mosquitoes do not need blood to produce eggs. Dişi ağcaqanadların yumurtlamaq üçün qana ehtiyacları yoxdur. Xeyr, onun qana ehtiyacı var. Yaşamaq və yumurtlamaq üçün qana ehtiyacı var. Deməli, 3 səhvdir. 4-də deyir, mosquitoes do not carry any disease. Ağcaqanadlar heç bir xəstəlik daşımır. Xeyr, onlar malaria və deməli, qızdırma xəstəliklərini onlar daşıyırlar. Ona görə də burada səhvdir. Düzgün cavabımız olacaq 1 və 2, yəni Y variantı. Üçüncü sualda, choose the correct answer according to the passage. Mətninə görə düzgün cavabı seçin. How many people die from illnesses spread by mosquitoes each year? Hər il deyir, ağcaqanadlar tərəfindən yayılan xəstəliklərdən neçə insan ölür. Hə, orada da deyir ki, more than 7 million people become sick from these diseases every year. Deməli, hər il 700 milyon insan xəstələnir. At least 2 million of these people die from these diseases. Deməli, ən azı bu 2 milyon insan bu xəstəliklərdən ölür. Deməli, 2 milyon insan olacaq. Deməli, 2 million B variantı. Dördüncü sualda deyir, which information is not given in the passage? Hansı məlumat mətnində verilməyib? We learn tigers and sharks as dangerous animals when we are young. Bəli, cümlə bundan başlayır ki, biz gənc olanda öyrənirik ki, pələnglər və su iti, deməli, köpək balıqları təhlükəli heyvanlardır. Bəli, bu düzdür verilib. Mosquito bites may have harmful effects. Mosquito dişləmələrinin zərərli effektləri ola bilər. Bəli, o düzdür. Many scientists are working on safer and better ways to kill mosquitoes. Alimlərin çoxu, deməli, ağcaqanadları öldürməyin daha ehtiyatlı və daha yaxşı yollarını axtarırlar, araşdırırlar, onun haqqında çalışırlar. Xeyr, bu haqda məlumat verilməyib, onları necə öldürmək lazımdır deyə bir şey yoxdur mətnində. D variantında mosquitoes are the reason for the two deadliest diseases. Deməli, ağcaqanadlar iki ən ölümcül xəstəliklərin səbəbkarıdır. Bəli, düzdür, o var. Deməli, sometimes the smallest animals can be very dangerous. Bəli, bu da var. Deyir ki, bəzən deyir, ən balaca heyvanlar belə təhlükəli ola bilərlər. Bu da düzdür. C variantı isə verilməyən məlumatdır. Düzgün cavabımız D-dir.
Beşinci sualda da complete the sentence according to the passage. Mətnə uyğun olaraq cümləni tamamlayın. Some people are more afraid of tigers and sharks than mosquitoes because they... Deməli, bəzi insanlar düşünür, deməli, bəzi insanlar deyir, aslanlardan və köpək balıqçılarından daha çox qorxur, alcaqanadlardan daha çox qorxur. Çünki onlar nədir? Alcaqanadlar nədir? Çünki bəzi insanlar deyir, birinci cümlədə deyir ki, biz gənc olanda düşünürdük ki, köpək balıqları və pələngçilər daha təhlükəlidir. Çünki deyir, onlar böyük və güclüdürlər. Böyük və güclüdürlər. Yəni, because they are big and powerful. Yəni, B variantı düzgün cavabdır. Altıncı sualda deyir, write one adjective from the passage that describes the noun fever. Deməli, fever, yəni qızdırma xəstəliyini, deməli, təsvir edən bir sifət yazın. Deməli, orada cümləmizdə deyir, two of the deadliest diseases carried by mosquitoes are malaria and yellow fever. Deməli, yellow olacaq bu cavabımız. Yellow fever. Yedinci sualda deyir, match the words to their definitions. Sözləri izahlar ilə uyğunlaşdırın. To join, qoşulmaq. To kidnap, uğurlamaq. Hop isə hoplanmaq və yaxud da tullanmaq kimi tərcümə olunur. Deməli, join olacaq connect ilə, connect or fasten things together. Birləşdirmək, bağlamaq nə isə. Demək, olacaq biri A. İki olacaq kidnap, uğurlamaq. To take a person away illegally by force. Yəni, bir insanı qeyri-qanun olaraq, yəni güclə bir yerə də aparmaq, yəni uğurlamaq olacaq C. Hop isə tullanmaq, jump on one foot, bir ayaq üstündə tullanmaq, bu da olacaq hop, yəni B. A, C, B, yəni düzgün cavabımız A variantıdır. 8-ci sualda, choose the correct variant, düzgün variant seçin. Last month's salary, demək keçən ayın maaşı, demək last month təhdiyədə və apostrof esləyəcənib, düzdür və özünün sonra da salary isim gəlir. Bu, birinci cavabımız düzdür. A few months trip, a few bir neçə deməkdir və a few-dən sonra months cəmlənəcək və cəmləndiyi üçün də S apostrof olmalıdır, bu səhvdir. Üstə this ship's milk, ship sözünün cəmi təki eyni olur, ship olur və o zaman onun yəli halı hər zaman apostrof S-lə düzəlir, bu da səhvdir. The sun's rays, günəşin şüaları, bu düzdür, günəşin şüaları, sun təkdədir və apostrof S-lə düzəlir, düzdür. The White's cottage, yəni White'lar ailəsinin, yəni White'ların ebaq evi, o da olacaq, düzdür. Çünki familiyalarda S apostrof olur, düzdür. 1, 4, 5, düzgün cavabımız A variantıdır. 9-cu sualda choose the correct variant, düzgün variant seçin. Nile is very beautiful river in Egypt. Nile çay adı, çay adları hər zaman, deməli, the artikli ilə işlənir, the Nile. Egypt ölkədir, ölkənin heç bir artikli işlənmir, Egypt Misirdir, heç bir artikli işlənməz. Və a very beautiful river, gözəl bir çay, yəni çox gözəl bir çaydır, bu da E artikli olacaq, çünki təşkil olan bir isimdir. The Nile is a very beautiful river in Egypt, yəni D artiklı, E artiklı və boşluq, yəni düzgün cavabımız C variantıdır. 10-cu sualda choose the correct variant, düzgün variant seçin. It's very quiet, there aren't people here today. Deməli, people cəm olduğu üçün much olmaz, a lot olmaz, only few, only a few olmalıdır, a little-dan sonra sayılmayan gəlir, many olur. There aren't many people here today. Deməli, çox sakitdir, sakitlikdir və deyil insanlar, burada çox insan yoxdur. O zaman B variantı düzgün cavabdır. 11-ci sualda deyir, choose the correct variant, düzgün variant seçin. You borrowed three books, but returned only one. When will you return? Deməli, sən deyir, 3 kitab aldın məndən, borç aldın və yalnız birini qaytardın. Və yerdə ikisi qaldı, digərləri nə vaxt qaytarasın? Cavablara bax, other isimlə işlənir, other books olmalıdır. Another's olmaz, çünki another hər zaman təşkil işlənir. Others one, others-dan sonra isim gəlmir səhvdir və the others və the others qalır. Deməli, 3 kitab var idi, birini qaytarıb, 3 kitab var idi, birini qaytarıbsa, deməli, ikisi qalır. 2 kitabsa, deməli, other təkdə olan isimləri əvəz edir. The others, digərləri olmalıdır. Çünki 2 kitab olduğu üçün the others. When will you return the others? Yəni, digərlərini nə zaman qaytarırsın? 12-ci sualda deyir, choose the correct degree of the adjective, sifətin düzgün dərəcəsini seçin. My sister is to drive, but she hasn't got a car. Deməli, heç bir dərəcənin göstəricisi yoxdur. Cavablara baxırıq. Oldest, deməli, the artikli işlənməlidir, üstünlük dərəcəsidir.
An old, an old deyirsə, o an old'dan sonra silent tək bir isim gəlməlidir. Burada isə to drive'dir. Burada isim yoxdur, səhvdir. More older səhvdir. Çünki older tək ecalı sözdür. Old tək ecalıdır və müqayisəsi older olur. More çox ecallarla işlənir bu səhvdir. Qaldı D və Y variantı. Old enough, bir də enough old. Deməli, o enough sözündən əvvəl sifət gəlməlidir. Old enough. Amma enough'dan sonra isim gələr, sifət gəlməz bu səhvdir. Deməli, düzgün cavabımız olacaq D variantı. Mənim bacım deyir. Maşın sürmək üçün kifayət qədər yaşlıdır və ancaq maşını yoxdur. 13-cü sualda deyir, choose the correct variant, düzgün variant seçin. It, when we left the house. Deməli, zamanına baxırıq, burada zamandır, left keçmiş zamandır və cavablarımızda keçmiş zamanlar olan has indiki bitmiş, is indiki davam edici zaman, is raining, will gələcək zaman, rains indiki zaman, indiki sadə zaman, amma was raining keçmiş zamandır. It was raining when we left the house. Yəni, biz evdən çıxanda, evi tərk edəndə yağış yağırdı. 14-cü sualda deyir, choose the correct passive voice version of the sentence. Yəni, cümlənin məhsul növdə olan versiyasını yazın, seçin. Deməli, the policeman has arrested the bank robbers. Has arrested, deməli, indiki bitmiş zamandır. İndiki bitmiş zamanın passive çevirəndə məhsulda have been, has been olmalıdır. Onun üçün, are being, were, olmur. C variantı has been ola bilər. D variantı had been olmaz. Has been ya da have been olmalıdır. Burada yenə E variantı have been var. Bu da ola bilər. İndi baxırıq birinci mübtədamıza. The policeman mübtədadır. Amma biz məhsula çevirəndə tamamlıq gəlir. Digər məhsul cümlənin mübtədası olur. The bank robbers ilə başlamalıdır. The bank robbers have been arrested. E variantı. 15-ci sualda deyir. Choose the correct variant. Düzgün variant seçin. Beautiful legs they are. Deməli, cavablara baxırıq. Deməli, bu nidə cümləsidir. Beautiful legs, deməli, sifət və isim vardırsa, yanaşı gəlibsə, biz burada how beautiful legs olmaz. How beautiful the legs olsaydı, bu ola bilərdi. Yenə yoxdur, D variantı. Və qalırıq what arasında. What beautiful olmaz, çünki big legs cəmdədir, E artikli olmaz. Deməli, nidə cümləsində what-dan sonra D artikli gəlmir, EN artikli gəlir. Beautiful lakes cəm olduğu üçün burada artikla ehtiyacımız yoxdur. Yəni, what beautiful lakes they are, C variantı. 16-cı sualda deyir, choose the correct modal verb, düzgün modal feili seçin. Students use their mobile phones during lessons. Deməli, should to ilə işlənmir, necə A variantı səhvdir. Ought isə to ilə işləməlidir, oughtın to olmalıdır. Haven't to ifadəsi səhvdir, have to ya da don't have to olar səhvdir. Qalı B ilə. D variantı. Və don't need olmur. Modal feilimizin inşarı needn't olur. Don't ilə düzəlmir. Don't need əsas feildir. Modal feil deyil. Demək olacaq mustn't. Students mustn't use their mobile phones during lessons. Şagirdlər dərs boyunca mobil telefonlarını istifadə etməməlidirlər. 17-ci sualda make up a sentence cümlə qurmaqdır. Deməli, has told impressions Jane heard me this morning. Deməli, Jane mübtədamız ola bilər, çünki cümlə adətən mübtəda ilə başlayır. Jane, sonra xəbərimiz has told. Belə bir cavabımız var mı? Belə iki cavabımız var. Belə. Aha, deməli, Jane has told me, mənə danışdı, her first impressions təsirətlərini this morning. Deməli, Jane has told me her impressions this morning. Yəni, B variantı. 18-ci sualda deyir, choose the correct variant, düzgün variant seçin. All the fish in this aquarium valuable. Burada deməli, söz önlü birləşmələrdə biz söz öndən əvvələ baxırıq. In söz öndən əvvəl nədir? All the fish, bütün balıqlar. Balıqlar cəmdə olduğu üçün is, was, has been olmur. Will be feilsiz işlənmir, to be feil olmalıdır will-dən sonra və yaxud hər hansı başqa bir feil olmalıdır. Öz başına modal feil olduğu üçün işlənə bilmir. Deməli, are olacaq, are valuable. 19-cu sualda choose the correct variant, düzgün variant seçin. He told the joke without. Deməli, without söz önüdür. Söz önü olduğu üçün in, on, at, with, for, about və s. digər söz önlərdə aiddir. Deməli, söz önündən sonra gerund gəlir, yəni ing-li feilin ing-li forması. Deməli, laughing. He told the joke without laughing. O gülmədən öz deməli zarafat danışırdı, yəni gülməli şeylər danışırdı. 20-ci sualda choose the correct prepositions, düzgün söz önlərini seçin. I'll see you Monday morning at the university. Demək, Monday morning, Monday həmişə ondan işlənir, on Monday.
Ve university ise at'leşir. At the university. On Monday at university olacak A variant. 21-ci sualda they choose the correct variant. Düzgün variant seçin. Have their parents lived in this city? Deməli have lived bu deməli perfect indi ki bitmiş zamandır. Perfect tense-dir. Və perfectlərin də sual əvəzləri var ki what time, when və ego olan. How long ago bu tipli sual əvəzləri bitmiş zamanlarında sual verə bilmirik. Onlar daha çox sadə zamanlarına sual veririk. Amma bitmiş zamandan sualı adətən how long və since when-dir. Aha, deməli, neçə müddətdir, bir də nə vaxtdan bəri sənin valideynlərin bu şəhərdə yaşayır. Onların valideynləri bu şəhərdə yaşayır. 2 və 5, yəni C variantı. 22-ci sualda deyir, choose the correct variant, düzgün variant seçin. You shouldn't go out in such weather, you may catch a cold. Sən deyir, belə havada çölə çıxmamalısan, sən xəstələnə bilərsən, sənə soyuq dəyə bilər. Tough, all tough. Eyni mənəyə gəlir, baxmayaraq ki, olmaz. Amma sənə soyuq dəyə bilər, olmaz. Qədər də ki, sənə soyuq dəyə bilər, burada məntiqsiz olur. Amma as, çünki deməkdir. Deyirsən, belə havada çölə çıxmamalsan, çünki xəstələnə bilərsən. Deməli, 23-cü sualda deyir, passage is mainly about, mətnimiz nə haqqındadır. Deməli, bu mətndə, deməli, birinci cümləmizdə deyir ki, WhatsApp is one of the most popular messaging applications in the world. Sonra ikinci abzasımızda deyir, one of the great things about WhatsApp is how private it is. Sonra üçüncü paragrafda da isə deyir ki, in 2014 WhatsApp became a part of Facebook. Söhbət burada daha çox WhatsApp-dan gedir. WhatsApp, deməli, mesajlaşma bir proqramı da tətbiq etməsidir. Deməli, cavablarımıza baxırıq. Popularity of Yahoo Worldwide. Bu, Yahoo'nun dünyaca məşhurluğu xeyir, bu haqda deyil. Benefits of using Facebook for messaging. Facebook'un mesajlaşmaq üçün istifadə etməsinin faydaları. Xeyr, burada WhatsApp'ın daha çox haqqında danışırlar. The transition of WhatsApp to Facebook ownership. Burada da bu məlumat var, ancaq sadə bir yerdə keçir və bu ümumi bu haqda deyil. Jan Koum and Brian Acton's applications. Xeyr, bunlar applikasiyaları deyil, bir dənə applikasiyadan söhbət gedir. Bu da olacaq D variantı. A famous messaging application. Məşhur mesajlaşma tətbiq etməsi. 24-cü sualda deyir, choose the correct statements according to the passage. Mətnə uyğun olaraq düzgün cümlələr seçin. WhatsApp was founded by former workers of Facebook. Facebook'un köhnə işçiləri tərəfindən quruldu. Burada isə deyir ki, they were former employees of Yahoo. Demək, Yahoo tətbiq, demək, proqramının, demək, şirkətinin işçiləri idi. Xeyr, bu səhvdir. WhatsApp allows users to send text message privately. Bəli, burada deyir ki, private way to people, for people to chat with friends and family. Yəni, dostlarla, ailəsi ilə gizli, yəni, yazışa bilər privately. An internet connection is all that's required to use WhatsApp. WhatsApp istifadə etmək üçün yalnız lazım olan bizə internet lazımdır. Bəli, internet əlaqəsi lazımdır. Bəli, burada deyir ki, all you need is a good internet connection. Bu düzdür. Dörddə isə deyir, Facebook became a part of WhatsApp in 2014. Facebook WhatsApp'ın bir hissəsi oldu 2014-də. Bu tərsinədir. Yəni, WhatsApp Facebook'un bir hissəsi oldu. Bu da səhvdir. Yəni, 2-3 düzgün cavabımız B variantıdır. 25-ci sualda deyir, which word from paragraph 1 has the meaning to make something new or invent something? Paragraf 1-də hansı sözün mənası belədir ki, yəni, yeni bir şeyi hazırlamaq və yaxud da nəyisə kəşf etmək, nəyisə ixtira etmək. Yəni, burada to create, yaratmaq, buna uyğun gəlir. Decide, qərara gəlmək, send, göndərmək, download, indirmək, chat, söhbət etmək. Amma create, yaratmaq, buna uyğun ən yaxın məna A variantıdır. 26-cı sualda da complete the sentence according to the passage. Mətnə uyğun olaraq cümləni tamamlayın. Each message you send on WhatsApp is encrypted, so... Demək, sənin göndərdiyin hər bir mesaj, WhatsApp tərəfindən göndərdiyin mesaj şifrələnmiş olur beləliklə. Burada da var, is every message sent over encrypted. This means that only person you are sending the messages can read it. Yəni, yalnız sənin göndərdiyin adam bu mesajı oxuya bilər. O zaman, employees of WhatsApp can see your messages, oran işçiləri görə bilər, səhvdir. That your chats can be seen, all your families and friends, bütün dostların və ailənin tərəfindən görülə bilər, xeyir. Only the person you send
to can read it. Yalnız sənin göndərdiyin adam oxuya bilər. Düzgün cavab C-dir. D variantı application can be downloaded to tablets easily. Bu məlumat var, amma bu sualın cavabı deyil. Yəni bütün tabletlərə rahatlıqla yüklənə bilər. You can make video calls for free. Sən pulsuz video zənglər edə bilərsən. Bu da deyil. Encrypted şifrələnmiş olduğuna görə yalnız göndərdiyin adam oxuya bilər. Yəni düzgün cavabımız C variantıdır. 27-ci sualda deyir, choose the incorrect answer to the question according to the passage. Suala, mətnə görə sualın səhv cavabı hansıdır? What kind of application did Jan Combe and Brian Acton want to create? Deyir ki, Jan Combe və Brian Acton hansı növ bir applikasiya düzəltmək istəyirdi? Onlar deməli, simple, reliable, private, yəni simple, reliable və private və secure da private-dən oxşuyur. Yəni burada deyir ki, həm encrypted, yəni güvənlidir, sən rahat göndərə bilərsən. Chats, aha, private and secure söz də var. Deməli, bu applikasiyanın expensive isə yoxdur. Çünki bu applikasiyanın, bu tətbiqin, yəni istifadəsi pulsuzdur, yalnız internetə ehtiyac var. Ona görə bu sualın səhv cavabı expensive-dir. 28-ci sualda deyir, complete the sentence by changing at least two words according to the passage. Mətnə uyğun olaraq cümlədən deməli, ən az iki söz dəyişməklə cümləni tamamlayın. Even though Facebook owns WhatsApp, deyə baxmayaraq ki, hətta Facebook WhatsApp-a sahibdir. Demə nə edir? WhatsApp works as an independent application and has continued to grow over the years. Aha. Burada bir neçə söz dəyişə bilərik. Burada məsələn independent sözü müstəqildir. Bu sözü dəyişmək üçün biz buna yaza bilərik free və yaxud da ki liberated. Bu sözləri yaza bilərik independentin yerinə. Application sözünün yerinə program yaza bilərik. Program. Sonra continued sözünə yaza bilərik. Has continued sözünə yaza bilərik. Bu üçüncü formadadır da. Üçüncü formada dəyişərik. Məsələn, go on feilinin keçmiş bitmiş forması gone on ola bilər. Davam etmək və yaxud da keep on və yaxud da kept getmişdi, olacaq kept on və s. Grow sözünə aid sinonim yaza bilərik. Məsələn, inkişaf etdi mənasında, yəni grow-a sinonim olaraq develop. Sonra və yaxud da ki improve sözlərini buna sinonim olaraq yaza bilərik. Və yaxud da ki over the years sözünə isə over time da yaza bilərik. Over time sözündə yaza bilərik. Yəni bunlardan hansını istəsəniz ikisini dəyişib yazmaqla tam bal almaq olar. Amma oradan olduğu kimi köçürsəniz bu sizə bal verməyəcək. 29-cu sualımız answer the question by expressing your opinion according to the passage. Write at least three sentences. Deməli öz fikrinizlə deməli cümlə yazmaqdır. Ən az 3 cümlə yazmaqdır. Burada how can we use social media applications effectively? Sosial media tətbiqlərini necə effektli, faydalı istifadə edə bilərik? Bu haqda 3 cümlə yazmalısınız. Amma çox diqqətli olun. Burada mətndə olan heç bir məlumatı ora köçürmək olmaz. Götürüb WhatsApp-dan, Facebook-dan yazmayacaq. Sadəcə olaraq bu deməli sosial media tətbiqlərinin necə faydalı istifadə, effektli istifadə etməkdən yazacaq. Məsələn, yaza bilərsiniz ki, çox faydalı da biz bunların istifadə edirik. Yəni, məlumat almaq üçün, nə bilim, işlərimizi asanlaşdırmaq üçün necə istəsəniz, öz müstəqil cümlələrinizi yazırsınız. Ən azı 3 cümlədən ibarət olur və birləşdirici vasitələrdən, yəni bağlayıcılardan and, so, because, but, however və s. kimi sözlərdən istifadə edirsiniz. Mübtəda xəbər düzgün formada istifadə edirsiniz və bu şəkildə yazılmış istədiyiniz 3 cümləni yazsanız, bu sizə tam bal verəcək. Amma unutmayın, buradakı cümlələrdən hər hansı bir cümlə yazsanız, bu deməli səhv sayılacaq. 2 cümlə yazsanız yenə bal, 1 cümlə yazsanız yenə də bal alasınız, amma buradan olmamaq şərti ilə. 30-cu sualda deyir, write the close meaning of the word previous from paragraph 1. Deməli, paragraf 1-də previous sözünə oxşar məna, yaxın məna yazacaq. Previous əvvəlki deməkdir, əvvəlki. Və əvvəlki sözünə də uyğun olan, burada birinci olacaq, former sözü. Çünki former əvvəlki işçiləri, yaxının əvvəlki işçiləri buna ən yaxın mənalı söz ola bilər. O zaman former sözünü yazacaq, former.